İranistan'la
bir gəl silah istehsalıdır və eyni zamanda Ermənistana hər tərəfli hərbi iqtisadi yardım göstərən İrana qarşı etiraz etməkdir. Süneyla, Azərbaycanlara qarşı olan təzliklərə biz son deyirik. Azərbaycan hakimiyyətinin də buna mücadilə qalması etiraz edirik. Və Abbas İsa'nın da Allah'ını tələb edir. Bizim tələbimizi koymuşlar. Aparın bunu da, aparın bunu da. Aparın. Aparın. Avtobusdan gelse gelene gitse git, söz güleştirme bunu.